Allah. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in ve huve hayru nasirin ve mu'in. En-nû'u sani eşer. Semai amillerden 12.'si Ef'alul medhi ve zemmi. Medh ve zemm fiilleridir. Medh yani tariflemek, zemm yani mezemmet etmek, danlamak. Mesela ne güzeldir filan şey, ne pistir filan şey. Aydın. Deyir 12. növ ef'alul medhi ve zemmi. Bu ef'al-i medh ve zemmidir. Ve hiye ma vudi'a li inşa-i medhin av zemmin. Ve hemin bu fiiller o şeylerdiler ki vez olunublar medhi ve zemmi inşa etmek için. Aydın. Yani bir şeyin yaxşılığın veya da pisliğini bildirmek için inşa qəstiyle. Mesela ne güzel kişidir mesela Zeyd. Ne pis kişidir mesela Zeyd. Aydın. Onun pisliğini veya da yaxşılığını inşa etmesini gösteren feillerdir. Ve hiye erbaete ef'alin. Hemin bu ef'alin medhi zem. Dört tane fiillerdir. Erbaete ef'alin. Feminha. Hemin o dört fiillerden, yani medh-i zem fiillerinden ni'me ve bi'sedir. Biri ni'medir, biri bi'sedir. Ni'me yani ne güzeldir. Bi'se yani ne pistir. Aydın. Ni'me medh-i üçündür, bi'se mezemmet üçündür. Neyini yerler bunlar? Yedhulani ala ismeyni merfu'eyn. Bunlar daxil olanlar iki dənə rəflənmiş ismə. Mərfu ismə daxil olanlar. İki dənə mərfu ismə daxil olanlar. Həmin bu iki dənə isim nə olar onda? Əhəduhuma yusəmma əlfa ilə vəssani əlməxsus bilmədh və zəm. İki dənə ismə daxil olanlar. Bu iki isimdən biri fail olar. Mədhlə zəmm üçün. Mədhlə zəmmin faili olar. Biri də məxsus bilmət ya məxsus bizzəm, bizzəmm olar. Məsələn. Deyirik ki, ni'mə rəculu Ne'me r-reculu zeydun. Ne'me r-reculu zeydun. İki tane merfu isimdi. İki tane merfu isimdi. Düzdü. Bu iki tane merfu ismi böyle terkib eləyəcəksən. Ne'me az ef'al-i med. Aydın. Ef'al-i med. Er-reculu ne'menin faili. Zeydun isə məxsus bir ni'mə. Yəni tərifə mədhə məxsus olan şəxs. Aydın? Ni'mər rəculu zeydun mənası budur ki, nə yaxşı kişidir. Kim? Zeyd. Aydın? Mədhə kim layiq oldu? Zeyd. Məd kimə olundu? Zeydə olundu da məd. Düzdür. Ona görə ər-rəculu deyəcəksən ni'mənin faili zeyd isə məxsus bir mədhidir. Aydındır. Təcəyyə bəli. Təcəyyə və tərkibi belə olacaq. Ni'mə əf'al-ı mədhidir. Ər-rəculu ni'mənin failidir. Zeydun isə məxsus bir mədh. Aydın. İndi əgər desin ki, bi isə ər-rəculu belə deyək də elə. Artıqlığa yol verməyin. Ni'məni siləyik buradan.
eləmir ki, belə deyək. Ni'mə və yaxud da bi'isə. Aydın, bi'isə. Ni'mə rəculu zeydun, bi'isə rəculu zeydun. Bi'isə də belə təkib eləyəcəyiz. Bi'isə əfalı zəmmidir. Aydın, ər-rəculu onun failidir, zeydun isə məxsus bizzəm. Yəni, məzəmmət olunan şəxs budur. Söhbət kimin məzəmmətindən gedir? Zeydin məzəmmətindən gedir. Bəs bi'isənin faili nədir? Deyəcəksin, ər-rəculu. İndi bir dəqiqə fikrim məndə olsun. Bu, bura qədər anladıq. Aydın, əf'al-i məd 4 dənədir. Əf'al-i məd və zəm 4 dənədir. Bunlardan ikisi ni'mələ bi'isədir. Ni'mələ bi'isə daxil olarlar 2 dənə rəflənmiş ismə daxil olarlar. Aydın, mərfu ismə daxil olarlar. Və mərfu isimdən biri həmin bu feillərin, yəni məd və zəm feillərinin faili olar. İkincisi isə məxsus bir zəm və yaxud da məxsus bir məd olar. Aydındır. İndi söhbətimiz, ikinci mərhələdə söhbətimiz bu əfəal-i məd və zəmmin failindədir. Əfəal-i məd və zəmmin faili dörd halətdə gələr. Dörd halətdə gələr. Ya əliflamı təriflə gələr, mərifə ilə. Ər-rəcul, gördün? Ya fail elə bir surətdə gələr ki, əliflamı tərifə izafə olsun, mərifəyə izafə olsun. Məsələn, Qulamur-rəcul. Qulamur-rəculi, rəculi, qulamur-rəculi, məsələn, Zeydun. Ni'mə, məsələn. Qulamur-rəculi. Fail izafə olub, o ismə ki, o ismin əvvəlində nə var? Əliflamı mərifə var. Aydındır. Üçüncüsü budur ki, ni'mənin faili, faildən söhbət gedirə, ancaq faildən. Birinci budur ki, fail özü əliflam mərifənlə gəlsin. Aydın. İkinci budur ki, fail əliflam mərifənlə olan bir ismin üstünə izafə olsun. Aydın. Üçüncü budur ki, ni'mənin faili bir dənə zəmir olsun, müstətir olsun içində. Aydın. Və indi o da göstərim. Və bir dənə nəsblənmiş nəkirə isimdən nəsblənmiş nəkirə isim ona təmyiz gəlsin. Məsələn. Ni'mə və yaxud da bi'isə rəculən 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 zeydun məsələn zeydun və yaxud da bekurun bunun təcviyyə tərkibindən nə deyəcəksən? Deyəcəklə bu rəculən nədir burada? Axırı rəculən mənsubdur bu iki dənə mərfu ismə daxil olar rəculən nədir burada? Deyəcəksən hə rəculən təmyizdir təmyiz gərək həmişə mənsub olsun axı Rəculən təmyizdir, yəni açıqlama verəndir. Nəyin açıqlamasını verir? Ni'mənin və ya bi'isənin təqdirində olan, içində olan bir dənə huvəyə. Ki, faildir. Yəni, elə bir bunların içində bir dənə huvə gizlənir. Ustad, nəsbli gəlsə, mənsub gəlsə, onda bir... Demək, təmyizdir bu. Təmyizdir. Həmin bunun müstətirdə olan huvənin. Yəni ki, huvə ki, faili bi'isədir və ni'mədir. Aydındır. Zeydun da məxsus bir məd və yaxud da, və yaxud da məxsus bir zəm. O həmşə o cümlə gəlir. Bəli, bəli, bu həmşə bax belə gəlir. Ni'mə, rəculən, zeydun. Deyəcəksən, ni'mə, əfəal-i məd, onun içində bir dənə huvə müstətir failidir, rəculən təmyizdir, zeydun isə məxsus bir məddir. Aydındır. Bu dördüncü halət. Failin dördüncü haləti. Failin... Üçüncü haləti, dördüncü haləti bir dənə ma gələr. Bir dənə ma gələr təmyiz formasında. Yəni, məsələn, burada təmyiz rəculən gəlməmişdi. Təmyiz bir dənə gələr, amma o beysədə bilmirəm, olur-olmur. Amma ni'mədə 100% var. Yəni, belə bir şey. Çünki məlumat verməyib orada. İndi qarşıda, yəqin ki, Səmədiyyədə, Hidayədə və yaxud da digər kitablarımızda o barədə məlumat veriləcək. Yəni, daha doğrusu axtarmamışam da. Yəni, o nöqtəyi nəzərdən.
Məsələn, görərsən ki, burada rəculəni təmyiz gətirməyib, rəculənin yerində bir dənə ma. Ma var, may nəkirə, bu may nafiyə deyir ha. Ma var və gəlib birləşər ni'mənin, olar ni'imma. Ni'imma. Ni'imma zeydun. Və yaxud da ni'immahiyyə. Fə ni'immahiyyə misal var bu cür. İndi bax, mən misal gətirəcəm. Aydın olsun. Elə dərsi oxumamışıq, ha bu. Mən sənə ümumi məlumat verəm. Ni'mə, ni'mə, ma, hiyə. Aydın, ni'mə, ma, hiyə. Ni'mə, əfəal-i mətdi, ma, təmyizdi. Nəyin təmyizidir? Ni'mənin içində bir dənə huvənin təmyizidir. Hiyə isə əfəal-i məxsus bil mədhidir. Aydın? Hiyə yəni o. O indi məlum olacaq, oxuyanda biləcəksən nədən bir söhbət gedir. İndi ni'mə ma deməzlər. Ni'mə ma deməzlər. Əgər ni'mənin təmyizi manan gələrsə, manın mənası şey deməkdir, o şey. Yəni mosullar var, ha, o şey ki. Manın mənası şey mənasındadır. Məsələn, farslar deyər çiz. Biz deyirik şey, ərəblər deyir ma. Aydın? Ma huvə. Nədir bu? Bu şey. Məsələn, belə. Ni'mənə ma, yəni belə ayrı-ayrılıqda görməzsən. Bunları həmişə bax birləşiyini görərsən. Ni'imma. Ni'imma. Belə görərsən. Ni'imma hiyə. Məsələn. İndi bu nə cür oldu, bu cürə oldu? Ni'imma oldu. Ni'mənin axırı mimdi. Bu ma, ma ki təmyiz üçün gəlib, onda əvvəli mimdir. Düzdür? İki dənə mim yan bayan olanda nə olur? İdğam olur. Düzdür? İdğam olmaq üçün gərək biz mimə neyniyək? Bir dənə sükun verək. Düz? Söhbət indi bu ayının kəsirələnməyindən gedir, ha? Bir dənə sükun verək. İndi iki dənə iltiqai sakineyn oldu. İltiqai sakineyn olanda, iltiqai sakineyn olanda, əgər istəyirsən ki, hərəkətləndirəsən, kəsrə ilə hərəkətləndirəcəksən. Ni'imma. Ni'imma. Aydındır? Zaman ki, iltiqai sakinin olanda bir sakineyn olanda sakinin biri düşməlidir axı. Bəs əgər sakinin biri düşürsə, nə ilə hərəkətləndirirlər? Bir zaman ki, sakinin biri düşsə, kəsrə ilə hərəkətləndirəcəksə. Olacaq ni'imma. Məsələn, səndən bir nəfər soruşsa, ni'imman tərkibi nədir? Deyəcəksən, ni'imma. Nə cür olub, bu cür olub. İdğam olub sadəcə orada. Ma nədir? Ma təmyizdir. Nəyin təmyizidir? Ni'mənin içərisində olan huvənin təmyizidir. Aydındır. Hiyə nədir? Əfəalı hiyə məxsus bir mədhidir. Aydındır bura qədər. Demək, bi'sənə ni'mənin failinin 4 dənə haləti oldu. Aydın, biri budur ki, fail ya özü əliflam mərifəndən gələr, ya izafə olar o ismə ki, onun əvvəlində əliflam mərifə var və yaxud da bir dənə zəmir olar faili içində müstətir və təmyiz olar nəkri mənsubə ilə. Və yaxud da onun təmyizi ma olar ki, təmyizdir içində olan bir dənə zəmir üçün. Aydındır. İndi misalı dərsi oxuyaq, bax. Bəli. Yədxulani ələ isməyni mərfu'eyn. Aydın. Daxil olanlar iki dənə mərfu ismə. Əhəduhuma yusəmmə əl-fail və sani əl-məxsus bilmədh. O isimlərdən biri adlanar fail, ikincisi isə adlanar məxsus bilmədih. Aydın? Və yaxud da zəm. Nəhvu ni'mər rəculu zeydun. Ni'mə əfəali məd, ər-rəculu onun faili, zeydun isə məxsus bilmədih. Və bi'sər rəculu bəkrun.
Ve ise ef'al-ı zem er-raculu onun faili, bekrun ise mahsus biz-zem. Aydındır? Şertuhuma. Buradaki huma qayıdır. Şertuhumadakı huma qayıdır. Demek be isene ne'menin failine. Yani be isenin ve ne'menin faillerinin şerti. Şertuhuma. Yani be isene ne'menin faillerinin şerti. Nedir? En yekune muarrafen billam. Ya budur ki Əliflamı mərifə ilə yəni gəlsin. Aydındır? Kema mərrə. Necə ki keçdi. Misallarda göstərdi. Ne'mə ər-rəculu zeydun. Aydındır? Əv muzafən iləl muarraf biha. Ya da izafə olunsun əliflamı olan bir dənə ismin üstünə. Bihadan, yəni məqsəd əliflamdan əliflam mərifəsi olan bir ismə. Nəhvu Ne'mə gulamur raculi zeydun. Aydın. Ne'mə gulamur raculi zeydun. Məhəll-i şahid gulamur raculidir. Gulamu faili ne'mədir. İzafə olunub ər-raculun üstünə. Aydındır. Zeydun isə məxsus bil mədhidir. Av ya da muzmərən müməyyəzən. Müməyyəzən. Ya da bir dənə zəmir olsun. Yəni Ne'menin veyahut da be'isenin faili bir tane zemir olsun. Temyiz gelsin bir nekretin mensubetin. Temyiz olunsun bir tane nekri mensubeyle. Mesela ne'me racülen zeydun. Aydın. Ne'me racülen zeydun. Ne'me ef'al-ı medhidi. Medhidendi. Fe'li medhidi. İçinde bir tane huve onun failidi. Racülen Temyizdir, o huvenin temyizidir. Zeydun ise ismi məxsus bilmədhidir. Aydındır. Ve müməyyizən bima veyahut da ola bilər ki be'isənin ve ne'menin faili temyiz gelsin mayla. Məsələn be'isəma olsun veyahut da ne'məma olsun. Aydındır. Bayağı dedi ya. Yani həmin şey. Nəhvu fəni'im mahiyyə Misli fəni immahiyyə bir ağ misalda vurdu. Nə gözəldir o şey ki odur. Odur hiyyədən məqsəd var. Hiyyənin bu yəni cümlənin əvvəli bilinmir deyənə bu belə gətirib. İndi o hiyyəni açılamasını verəcək özü. Fəma huna nəkirətun fə məna şey. Buradakı ma, ne'mədəki ma. Fəma deyir ha. Ne'mədəki ma. Burada bir dənə nəkirədir. Şey mənasında. Aydındır bir məna şey. Şey mənasında. Mozu ohan nəsb ələt təmyiz. Məhəllən mənsubdur. Təmyiz olduğuna görə. Təmyiz mənsub olaraq. Məsələn desələr bunun hərəkəsi nədir? Eyrabı nədir? Deyəcəksən ki məhəllən mənsubdur. Soruşsalar niyə məhəllən mənsubdur? Deyəcəksən ona görə ki bu təmyizdir. Aydındır. Mövzu'uha en nesb alet temyiz ve onun mövzusu yani mehalli nesblidir alet temyiz temyiz olduğuna göre ve huve mumeyyizun li faili ni'me ve o yani ma mumeyyizdir yani temyizdir li faili ni'me ni'menin faili için aydındır ey yani indi misalı özü açıqlayır. Ey fe ni'ma şey'en ve hiye zemirus sedaqat. Fe ni'ma şey'en ne güzeldir bu şey. Ve hiye zemirus sedaqat. O ni'ma hiyedeki hiye zemiri sedaqatdır. Yani sedaqata qayıdır. Yani ne güzeldir sedaqa. Ne güzeldir bu şey. Yani sedaqalardan söhbət gedir. Yani sedaqa vermek ne güzeldir. Aydındır. Ve hiye el mehsusetu bil medh. Hemin o şey, yani o şey ki söhbət edirik, o mehsus bil medhidir. Yani bu. Hiye mehsus bil medhidir ki, hiyeden məqsəd sədəqatdır. Aydın. Elə bil ki cümlə sədəqələrdən söhbət edir. Cümlənin əvvəlini gətirməyib də. Cümlə sədəqələrdən söhbət edir. Bəli. Və sədəqənin nə gözəl şey olduğunu açıqlamaq istəyir. Və bu hiyə qayıdır həmin o sədəqatın üstünə. Deyir hiyə
ismi mədhidir. Aydın deyil, məxsus bir mədhidir. Vəhiyyədən məqsəd yəni sədəqat. Aydın, başa düşdün. Və bədə zikrul fail ələ əyyi vəcihin deyir, hər hansısa bir formada, hər hansısa bir qaydada faili zikr eləyəndən sonra yüz kərul məxsus, məxsus zikr olunar. Aydındır, faili yəni hansı formada istəyirsən zikr elədün, ya əliflamı təriflə, ya muzaf, yəni o ismə ki, o əliflamı tərifi var əvvəlində, ya zəmir ki, o nəsbinə təmyiz gəlib nəkirə mənsubə, ya məsələn, bir dənə təmyizi var, ma ilə ki, yəni məhəllə mənsubdur. Yəni bu dördü də neymənəm, beysənin, failinin hallarıdır. Deyir ki, faili hər hansısa bir qaydada, yəni zikr elədün, elədün, ondan sonra nə gələr bunun failindən sonra? Məxsus bir məd və yaxud da məxsus bir zəm. Aydındır? İkisindən biri. Bəli, ikisindən biri gələcək. Ləənnə zikrə şəyi mübhəmən, sümmə müfəssərən. Çünki həqiqətən bir şeyi zikr eləmək, gizli zikr eləmək, sonra onu təfsir eləmək lazımdır. Aydındır? Məsələn, elə bil ki, deyirsən ki, nə gözəldir, nə gözəl kişidir. Məsələn, hamın fikirləşir ki, bu kimdən söhbət edir, nə gözəl kişidir. Məsələn, sonra gəlir, təfsir edir Zeyd və yaxud da Bəkir, aydındır. Nə gözəl kişidir və yaxud da nə pis kişidir, kimdən söhbət gedir? Zeyddən söhbət gedir və yaxud da Bəkirdən söhbət gedir, aydındır. Əvqa'u fin nüfus. Deyir ki, bu yaxşı olar ki, insanın qəlbində vaqe olsun. Məsələn, elə bil ki, bir dəstə uşaq oynayır, məsələn, bu gözəl açıqlama verib buna. Əvqav fin nüfus, yəni rahatlıq. Yəni, bir dənə təfsir eləyər, rahatlıq tapar insan qəlbində, nəfsində. Elə bil ki, bir dəstə uşaq oynayır, bunlar oynadığı zaman bir də görürsən ki, məsələn, bir nəfər, uşaqların içərisindən bir nəfər qaça-qaça qışqırır ki, tapdım, obuslar da düşüb bunu dalıyacaq ki, nəyi tapdın axı? Gəlirlər, yalvarırlar, yaxarırlar, sən Allah nəyi tapmısan? Əlin salır cibinə, məsələn, cibindən çıxardır ki, məsələn, bir manat pul tapmışam. Aydın, bu tapdım deməyi digərlərinin qəlbində narahatçılıq yaratdı, yaratmadı. Ta o, onun nə tapdığını öyrənənə qədər. Elə ki, o təfsir eləyir öz tapdığın əlin salır cibinə pulu çıxardır və digərlərinin qəlbində rahatlıq yaranır ki, əvqa ufin nüfus, yəni onu demək istəyir. Digərlərinin qəlbində rahatlıq yaranır ki, bəli, bunun tapdığı bir manat imiş misal üçün. Aydındır. Vəl məxsus indi burada söhbəti səhərdən aparırdıq failin üstündə, düzdür. İndi məxsus bir zəmmin və yaxud da məxsus bir mədhin üstündə aparacaq söhbəti. Vəl məxsus mübtədəun ma qəbləhu xəbəruhu. Deyir, məxsus bil mədh və yaxud da məxsus bil zəm özü mübtədadır. Onun xəbəri özündən qabaqçı kəlmədir. Məsələn. Nəmə Ni'mər rəculu zəydun. Zəydun. Və yaxud da məsələn, beysə. Aydın, fərqi yoxdur. Deyəcək ki, ayrı cür tərkib eləsək, deyəcək ki, zəydun mübtədadır. Ni'mər rəcul isə onun xəbəridir. Aydındır, xəbər müqəddəmdir. Ni'mər rəcul. Xəbər müqəddəmdir və beysər rəcul. Xəbər müqəddəmdir Zeydun üçün. Aydındır, Zeyd özü mübtədadır. Aydın? Bizdə təcili tərkib eləyəmək səhvdir. Yox. Elə bax, bu cürədə təcili tərkib eləyəcəksən. Nəmə fel-i mədhidi və yaxud da beysə fel-i mədhidi. Ər-rəculu onun failidir. Zeydun isə məxsus bir mədhidi və yaxud da məxsus bir zəmdir. Aydın? Və eyni zamanda bu cürədə tərkib eləyə bilərsən. Deyəcəksən ki, Zeydun mübtədadır, Ni'mər rəcul fel-i məd və onun faili ər-rəcul və eyni zamanda xəbərdir, xəbər müqəddəmdir Zeyd üçün. Aydındır. Əgər bu cürə tərkib eləsin, bu olur bir cümlə.
Aydın. Bunun ikinci cür tərkibi də var. Deyəcəksən ki, nəmə feil məd ər-rəculu faili, nəmənin faili Zeydun məxsus bil məd və yaxud da məxsus bil zəm və eyni zamanda Zeydun mübtəda və onun xəbəri bir dənə həzf olunmuş xəbərdir. Mübtədadır, xəbəri məhzuf üçün. Özündən sonra bir dənə xəbəri məhzuf gəlir. Yəni həzf olunub, düşüb. Bu zaman olur iki cümlə. Həm, məsələn, feilin mədhinlə, həm də mübtəda xəbərlə bir yerdə. Aydındır, aydın olmaz. Bax, bir var belə tərkib eləyək. Nəmə, feilməd. Ər-rəculu nəmənin faili. Zeydun, məxsus bilməd və yaxud da məxsus bizzəm. Aydın. Və eyni zamanda Zeydun müftəda, Ne'mən rəcul xəbəri müqəddəm Zeydun üçün. Aydındır. İndi ikinci dəfə Ne'mən rəculu Zeydun üçün xəbər tutmuruq. Deyirik, elə Zeydun bir dənə müftədadır, xəbəri məhzuf üçün. Yəni xəbər özündən... Oradan biləcəyik biz. Yəni bunu bilməyə ehtiyac yoxdur. Xəbəri məhzuf, yəni huvvədir ki, qaydır Ne'mən rəcula. Yəni xəbər əgər məhzuf olubsa, həzf olubsa, zəmir olacaq da, huvə olacaq. Onda nə dəxli var ki? Həzf olunanlar hardan biləcəyik? Yəni, bax, mən sənə onu demək istəyirəm ki, yəni Zeydun, sual verirsən ki, mən, deyir huvə. Aydın, söhbət kimdən gedir? Kişidən söhbət gedir. Yəni Zeydun mübtədadırsa, bir dənə ondan sonra, yəni əgər xəbər axtarırıqsa, demək xəbər tapa bilmiriksə, demək həzf olunur. O xəbər də həzf olunmuş xəbər nədir? Huvədir. O huvə hansı huvə? Qaydır ər-rəculaya. Sadəcə biz ər-rəculunu tutmuruq. Zeydundan sonra bir dənə məhsuf tuturuq ki, o qaydır ər-rəculuya. Aydındır neyəm ər-rəculuya? Aydındır. Yəni, bax, bu nöqtəyə nəzərdən. Belə tərkib eləyəcəyik. İki cür tərkib. Neyəm ər-rəcul, neymə və yaxud da beysə, feyli, məd və yaxud da zəm. Deyəm, məsələn, əfəal. Deyə bilərsən, əfəalı mədhu zəmmidən. Deyə bilərsən. Amma belə düşün, deyəcəksən, feyli zəm və yaxud da feyli məd. Faili ər-rəcul, Zeydun isə məxsus bil məd və yaxud da məxsus biz zəm. Aydın, Zeydun özü mübtəda, xəbər müqəddəmi nədir? Ne'mən rəcul. Xəbər özündən qabağa düşüb. Və yaxud da Zeydun mübtəda, xəbəri bir dənə məhzuf, huvədir ki, qaydır ne'mən rəcula. Aydındır. İki cür tərkib oldu. Birinci tərkib oldu bir cümlə ilə. Mübtəda xəbər. Aydın. İkinci də feil məd və mübtəda xəbər. İki cümlə oldu ki, xəbəri həsv olunub. Aydındır. İndi onu oxuyacaq. Deyir vəl məxsus. Mübtədəun ma qəbləhu xəbəruhu. Və məxsus bilmət və yaxud da məxsus bizzəm özü bir dənə mübtədadır, maqəbluhu, xəbəruhu. Onun maqəbli, onun xəbəridir. Aydındır. Əv xəbərun mübtədəin məhzuf. Ya da özü xəbərdir. Mən səhv demişəm bunu. Özü xəbərdir. Elə bir yerin dəyişib. Bir dənə həsv olunmuş mübtəda üçün. Zeydun özü xəbərdir. Həsv olunmuş mübtəda üçün ki, o huvvədi qayıdır. Yəni, bəldə əksi, bəyal dediyimin əksi. Sadəcə, mən deyəndə səhv demişəm onu. Əv xəbəru mübtədəin məhzuf ya da məxsus bilmət və yaxud da məxsus bizzəm xəbərdir həsv olunmuş mübtəda üçün. Aydındır. Fəələl əvvəl birinci tərkibə əsasən cümlətun vahidətun. Bir cümlədir. Aydın. Və ələs sani cümlətan və ikinci tərkibə əsasən isə orada iki dənə nə var? Cümlə var. Aydındır. Və şərtul məxsus və məxsusun şərti. Məxsusun şərti nədir? Yəni, bu məxsus zeyddir burada. Məxsus bilmət və məxsus bizzəmmin şərti nədir? İndi onu açıqlayır. Ən yəkunə mutabiqən lil fail fil cins. Deyir, öz faili ilə mütabiq olsun cinsidə. Məsələn, bunun Zeydin cinsi nədir? Failin cinsi nədir? Kişi. Aydın. Gərək
məxsus bil mədhidə cinsidə kişi olsun. Failin cinsi nədir? İnsan olmaq. Gərək məxsus bil mədhidə insan olsun. Aydındır. Cinsidə, müfrədlikdə, təsniyəlikdə, cəmdə və müənnəs olmaqda və müzəkkər olmaqda. Məxsus bil məd və yaxud da məxsus bizzəm faillə mütabiq olacaq. Bir olur. Məsələn, biz söhbət gətirdik bir kişidən. Aydın, Zeyddə bir dənə olacaq. Əgər məsələn, ər-rəculani düsük, ər-rəculani düsük, iki kişidən söhbət eləsük, onda burada gələcək Zeydan. Aydın, Zeydan, məsələn, iki dənə Zeyd. Nə gözəldir və yaxud da nə pisdir. İki kişi ki, həmin o iki kişi Zeydlərdir. Aydın? Ər-rəculun, ər-rəculun düsük, ər-rəculun düsük cəmdə axı. Olacaq Zeydun, aydın, Zeydun. Yəni, hər halətində mütabiq olacaq məxsus bil məd və yaxud da məxsus bil zəm mütabiq olacaq öz faili ilə. Aydındır, həmin feylin faili ilə. Əgər indi bu fail müənnəs olsa, məxsus bil məd və yaxud da məxsus bil zəmdir, nə olacaq? Müənnəs olacaq. Aydındır, bu onu demək istəyir. Deyir ki, və şərtul məxsus ən yəkunə mutabiqən lil fail fil cins vəl ifrad vəl əfrad və təsniyə vəl cəm və təskir və tə'nis. Aydın, deyir ki, məxsusun şərtlərindən biri budur ki, mütabiq olsun, uyğun olsun öz faili ilə cinsidə, müfrədlikdə, təsniyədə, cəmdə, müzəkkərlikdə və müənnəslikdə. Aydındır, təqulu, deyərsən, Ni'mər rəculu zeydun. Bu müfrəd və cinsi də hər ikisində müzəkkərdir. Aydındır. Və ni'mər rəculani əz zeydani. Aydın, mütabiq gəldi. Və ni'mər ricalu zeydunə. Yəni cəm kişilər və cəm zeydlər. Və ni'mətil mərətu ni'mətil mərətu hindun. Demək, qadındır, faili qadındır, mərədən söhbət gedir. Və məxsus bil mədhidə, yəni qadındır, müfrəddir, aydındır. Və ni'mətil mərətan, əl-hindan. Yəni, iki dənə təsniyə, iki qadından söhbət gedir ki, məxsus bil mədhidə, təsniyədir, aydındır. Və ni'mətil nisa, nisa, yəni cəm qadınlardan söhbət gedir də, əl-hindat. Yəni, aydındır, görürsən, məxsus bil mədh, yəni ni'mənin, faili ilə mütabiqət edir hər halda. Aydındır. Və qəd yuhzəfu əl-məxsus iza ulimə. Bəzi hallarda da məxsus bilmət və yaxud da məxsus bizzəm həzf olunar. İnşallah və səlamu aleykum və rəhmətullah və bərəkatuhu. Aydın. Sabahlar Allah'ın.